Müsahibə ilə bağlı onu deyə bilərəm ki, keçirilən seçim turları şəffaf, dəqiq, düzgün keçirilib. Bunun üçün də müsahibə rəyyətinə təşəkkür edirəm. Bəs müsahibədən hansı nəticəni gözləyirsiniz? Təbii ki, mən də hamı kimi müsahibədə qalibiyyətimi, qələbə çalmağımı və birinci yerə layiq görməyimi özümü görürəm. Ona görə ki, müsahibə bizim üçün bir keçid yolu deməkdir. Bəs hərbidə istedada yer varmı? Əlbəttə ki, var. Nəinki mənim iştirak etdiyim qirayətə, hətta musiqiçilər belə, musiqiçi yoldaşlar, bədii qirayətçilər və yaxud da digər peşə ilə məşğul olan hər bir kəsə hərbidə böyük, gözəl, böyük yer ayrılır. Aman vermə düşmənlərə, şahid çıxsın oda, dərə. Verdiyimiz şəhidlərə qurban olum Azərbaycan.